Gecen seyir. Bildiğiniz kimi həmişə mən qəflətdən elansız gecə yarısı dəfələrlə efirə çıxmışam və artıq məni tanıyanlar bilirlər ki, fövqəladə bir vəziyyət baş verib. Bəli, mən axşam saat 20-dən düz 22:30-a qədər 2 saat yarım Pənah bəyi efirdə gözlədim. Allaha şükür, salamatçılıqdır. İndicə mənə xəbər verdi, orada yazdı ki, bəs özündən asılma olmayan səbəblərdən efirə çıxa bilməyib. 2 saat yarım mən efirdə sizlərlə söhbət elədim və Pənah müəllimin bəyin o yazısına cavab yazdım ki, eybi yox, heç bir problem yoxdur. Vaxtınız olanda çıxışa baxarsınız, orada nə lazımsa mən qeyd eləmişəm. Və bundan sonra mən öz elektron poçtuma baxdım ki, görüm kimlər nələr yazıblar. Təsadüfən mənə bir səs yazısı göndərmişdilər. Buyurun, o səs yazısını dinləyək. Pənah bəy, Vaqif Əlisoy, dinləyək. Ay əmoğlu, Allah verdi dönməz. Və ay mən bəy deyə rişkənd eləyəndə məni qınayanlar. Diqqətlə dinləyin, ay cəmaat. Mənim 10-12 yaşım olardı. 60-cı illərin əvvəllərində isti suya, böyük isti suya, yaylağa gedərdi həməşə. Orada da o taxta başı deyilən ərazidə müvəqqəti yaylaq bazarı qurulardı. Rəhmətlik əmir kişi var idi, Kəlbəcərli. Əmir kişi o bazarın müdiri idi. Əmir kişində Sarı adlı bir inəyi vardı. İnək dağın əydi də, aran yeri görməyib. Dağa da bazara gətirərdilər yemiş, qarpız. Bu inək də yemişin inə, qarpızın qabığına həvəskar heyvandı. Nə qədər kişi bu inəyi bazardan qovardı, açıq bazardı da, belə düzdə. İnək əlçəhməzi gün özün salırdı bazara, nə bilim, yemişi, qarpızı, mermibəni, belə deyək də, yeməyə cəhd edirdi, ya da çox vaxt yeyirdi. Əmir kişi bu inəyi bu başdan qovurdu, inəyə başdan gəlib girirdi. Axırda əmir kişi yoruldu, oturdu, belə baxdı, baxdı, dedi, sarı, sarı, tu sənin o üzün rəngini, nöqtələr. İndi gəldi, yadıma düşdü, yenə o rəhmətli əmir kişi bu səs yazısını eşidəndə. Əvvəlcə, mütləq paylaşın, mütləq paylaşın, qoyun hamı görsün, hamı eşitsin. Mən eyni zamanda da söz vermişəm axı İskəndər Həmidova ki, səni pulsuz, muzsuz qorma, nigaran qalma, həmişə tərifini vuracam. Dinləyək, görək kimlər harada danışır, izahını sonra verərəm. Sabit nazir, özü iddiaçıdır. Nəhmət Pənahlı
Baba Mehmet oğlu. Arabayla çok tehlikeli. Evet, çok üzüldü dostum. Sonra İskender Hamidov bazı fikir kalktı. Baba Mehmet oğlu onun hakkında ne düşündüğünü öğrenir. Mehmet Manaslı'ya karşı haksızlık ettiğini boyuna alır ve hatta azalığın köprü açıklığını silir. Haftanın genç günü. Yani sabah artık Mehmet Manaslı'nın halk harekatının meselesi yeniden müzakere edecek. Daha doğrusu bilinmeli. Ama bilinmeli değil mi? Efsanevi nazir. Ona da çok efsanevi ameliyatçının bir yüzü. İskender Bey, size savunucu demek öneririm. Yakışsa bunu daha rahat ve hoca kendi işlemi çok. Mesela memuar yazın. Yine ise bunu bayağı işittiklerimizi bir daha yanasınlar. Biz birbirimizi kifayet kadar yakından tanıyordum. Ben Doğru. İskender Bey'den koşup gelmişse tenkidi fikrimi diyelim, yüzüne diyelim. Yani ben İskender Bey'in yüzünde kardeş deyip dalınca da o şerefsiz hareketini hiç vakit edememişim. Ben hayatım dostluğunu da kişi kimi edememişim. Düşmençiliği de kişi kimi edememişim. İndi ise şerefli Nebet Manaklı dost ve silahdaşı İskender Hamidov hakkında. Umumiyyətlə, özünün yaradıcılık planları var. Bu bilim ekşilerini ve bu hərəkat adlandırılan növbəti qara yuvan bir boşluğu. Ben geçmişim, geleceğim, doğru ilerleyeyim. Ben İskender de geç geçeceğim. Aldanacak, ben oradan imanı götürdüm. İskender gelmedi, yerleri yerlerdi. Ben orada sen çıkıp onun bir yerine süperleşir, ben de bir muhabbet ettim. Ona göre de buna gelebilmezdi. Ben İskender'in buna gelmeye nasıl okuyayım? Ben orada nasıl birinin için çıkmak telecatını yarattım. Ama İskender gibi adamlar yok. Halk bizi. Biz orada neyse ki, ben orada diğerince Mehmet ben aldım. Biz kalk derecesinde odalar var, farklılar var, hürmetimiz var. Bana İskender gibi cihaya kıyarlar, İskender gibi güçler. Onlar İskender gibi alçaklar, bilmez. Onlar İskender, biri kadar ikinci var yani onlar sözü var. Süre de doğru gelmiş. Sen hansı hakkından sen bu kadar karaman lazım. Rüşvet onun bir gömdelisi sensin. Çekil kendi bir gömdelisi sensin. Sen bir sana bakıyorsun. Sen hafif kalkmadan. Sen bir muhafiyatın. Sen hafif kalkmadan. Ah sen şekilde rüşvet olmasından terbiye. Gövde sergisinde reşit yaparak. Ah senin senden biz bir muhafiyatın. Abi de neyin hemen bak orada senden önce bir yumak değil. Ondan değil. Ben de masal yedim. Görsen masal yedim için iyi ben buradan çağırıyorum. Bilmem de değilim ki. Senin orada bir cüz var. Onun ne bunları gösterir?
İskəndər Həmidov və ya Nəhmət Fəraqovun söhbətləri çox maraqlı, yaxud sizə çox maraqlı olar. Yox əlbəttə, boş söhbətlərdə hamısı, cəfəngəl daşıqçılarda hamısı. Mən sadəcə bu adamları özlərinə göstərmək istəyirəm. İstəyirəm ki, kənardan görsünlər ki, nə qədər qeyri ciddi məşğuliyyət sahibləri və bu adamlar dövlət rəhbəri, xalq başına gəlmək yazılır. Bu onun səsini yazılır, onun səsini yazılır. Təbii ki, nəhəng bir səs yazması da o yazılır. Biz də əvvəlki fərqlərdən bir dəfə xanım ki, qlobal insani inkişaf prosesinin tərkibisini sunmaq ləzzətini məsuliyyət və İskəndər Həmidovun, Hümet Fənanovun, Əli Kərimlinin, Pərmət Zahidin, Səyir Osman qızının, Tümrəkin Hacıbəyli və başqalarının qafar beyin seviyyəsi. Bax, budur, iqtidarın aparentlərinin içi beyin zəkası. Aparıcının səsini yəqin ki, tanıdınız, Mir Şahindir. Mənim ömründə həyatda, canlı həyatda Mir Şahinlə üz-üzə gəldiyim, salam verib, salam aldığım an olmayıb, heç bir vaxt. Mənim məqsədim Mir Şahinin yaxşı olan və yaxud pis oğlan olduğunu demək deyil. Mənim məqsədim, diqqət edin, nədir? Bu, mənə göndərilən bu səs yazısını Mir Şahin ekrandan deyir, özünün ekranında. Və götürüblər, oradan atıblar məni. Mən çıxışımdan sonra, efirdən çıxışımdan sonra bundan xəbər tutdum. Ona görə gecənin bu vaxtı yenə çıxmışam efirə. Söhbətimiz bir xeyli çəkəcək. Niyə? Sizə tarix danışacağım. Yaxın tarix, uzaq tarix deyil. İskəndər Həmidov, sən də diqqətlə dinlə. Rəhim Qazıyev, sən də dinlə. Neymət Pənahlı, sən də dinlə. Və 1 sentyabrda mən Qarabağa gedəndə baş vermiş hadisələri bir daha hamı xatırlasın. Bir məsələni indi deyəcəm. Hansı ki, deyənə kimi deməmişəm sizə. Söhbətin, səslərin, səs yazılarının da gördüyünüz kimi Nemət Pənahlı qapalı bir yerdə bir nəfər yoldaşına, mən səsdən onu tanıyıram. O oturduğu adamın səsi iki dəfə gəldi, mən tanıdım səsi, dərhal tanıdım. O adamla da həyatda üz-üzə gəlməmişəm. Bir-birimizə salam verib salam almamışam. Amma ekranlardan tanıyıram. Amma ailə üzvlərini tanıyıram. Ailə üzvləri mənim yanımda olub. Özü yox. Özü məni qiyabi tanıyır. Mən də ona qiyabi tanıyıram. Keçmiş hərəkatçılardan biridir. Qoy, Nemət özü desin, kimdir o danışdığı adam. Özü də arada gələn çəngəl boşqap səslərindən görürsən ki, hansısa bir qapalı yeməkxanadadırlar. Və İskəndərə necə torba keçdikləri haqqında söhbət gedir. Söyüşlərini də eşidirsiniz. Və nə edəcəyin də İskəndəri nətər aradan çıxardıb davay dasvidan eləcəyini də deyir. Çoxları qoy yeri gəlmişəm, baxın deyim. Burada bir Hüseyn Hüseynov var. Mən keçən dəfə dedim, onu blok eləmişəm. Çünki elə həməşə dişi ağarar. Dişi ağarlarında mən səciyyələndirəm. Qusik Qusikov, diqqətlə dinlə. Sənin stafqa elədiyin adamlar bunlardır. Xalqın başına gəlmək istəyirlər bunlar. Bəri başdan onu deyim ki,
böyük hərflərlə xalqın ayrı yerinin başına gələ bilər. Sizin kimi bax belə mənfur niyyətli insanlar. Siz ömür boyu belə olmuşsunuz hamınız. Sastabınız belə olub hamınız. Ona görə bu xalq bu günə Qarabağda o günə qaldı. Gözləmişsiniz, marğa yatmışsınız ki, elə ki xalq yığışdı, hə, onda məkrinizi həyata keçirdəsiniz. Kül olsun o xalqın, o millətin, o devlətin başına ki, sizin kimi, bax, eşitdiniz, danışan adamlar, gör dünya nə günə qalırsa, bu cür mənfur hərəkətə yol, adam iyrənir, adam eşitdikcə iyrənir. Sizi inandırıram ki, and olsun Allaha, mən çalışıb özümü saxlayıram ki, əsəbləşməyim. Neymət, bir söz dedin ki, güya kişi kimi hərəkət edirsən, yalan deyirsən. Qurbanın ekranını diskərlərlə danışanda qurbanın yox, ey, qənimət zahidin. Deyirsən ki, mən kişi kimi dostluqda düşmənçiliyi də kişi kimi edirəm. Kişi, bax bu cür, o ekranda elə deyəndən sonra gedib hansısa yeməkxanada çörək yiyəndə xəlvətcə torba tikib planların belə qurmaz. Öz də kişi kişinin dalıncan o cür ağır söhüş söyməz. Ayıb olsun sana. Ayıb olsun. Söhüşün üstündən yəqin ki, Mirşah eniləyib onu. Baslı ki, o söz getməsin əkbir. Amma anasını düd dedi. İkinci dəfədə çördün ki, anasını ağladacaq. Ağladacam demirsən, edirsən ağladacaq, bax o oturduğun o plankasını. Bundan ötərə gedirdin Qarabağa, bir sentyabrda. İskəndər, Cəmal uşaq deyil, deyil sənin kimi. Cəmal sənin kimi uşaq deyildir. Nəfəsi kim harda alanda, onu dərhal tuturdu. Ay Cəmal, mən dəfələrlə demişəm, bəzi yoldaşlarla söhbətim olanda. Mənim 1 sentyabr elanım barədə avqust ayından elan eləmişdim. Kimlər mənə zəng vurub telefonda? Hamısı pozmamışam, durur nömrələr. Saniyəsinə, dəqiqəsinə kimi dəfələrlə də demişəm. O cümlədən Neymət Pənahlımın zəngi demək olar ki, dayanmırdı. Day, nə demək ki, niyə sən belə dedikən dedin Neymət, xəstəyəm. Neymət, orada miting olmayacaq. Orada lider yoxdur. Orada qalışlıq bağlayıb, xalq otur, oturmayan ermənidir, qalxmayan ermənidir, sözü yoxdur. Mən yurduma qayıram. Yox, ey Cəmal bəy, niyə sən deyirsən, ey, bizim də əslimiz, kökümüz Şelli kəndindəndir. O vaxtı atam gəl, Allah rəhmət eləsin atasını. Köçüb gəlib də Dərələyəzdən Şelliyə, sonra bir də qayıdıb gediblər nə bilim hara, sonra nə bilim hara, da, uzun danışmıram da durur hamın özünün yaddaşında. Mən o şəxslərdən deyiləm ki, şər deyəm, at kimi dirənəm adamın üzünə, nə də o şəxslərdən deyiləm ki, dallasınla danışıram. Mənim üçün maraqlı deyil. Artıq Pənah Hüseyin, dünən efirdə eşitdiniz. Qurban Məmmədovun ekranında dedi ki, xalq hərəkatı bir ideyaydı. Düşdü ortaya, parçalandı, ölüb, yoxdur. Fatəsi verilib. Xalq hərəkatı yoxdur. Sadəcə olaraq xalq hərəkatı adı altında bax, bu cür mənfurluğundan
yenə meydana çıxmaq istəyənlər var. Özünüz eşitdiniz. Mən qınıyam. Nə deyim? Allah sana rəhmət eləsin. Ay Kəlbəcərli bazar komamir kişi. Nə yaxşı dedin o sözü. Kişi, gör o sarı inək səni nə qədər yandırdı tövdüsə. Axsaqqal bədən də bir heylə bazarın içində, cəmaatın içində də yanın tökündün dedin sarı, sarı. Tufu sənin üzüyün o rəngini. Bəbə məni niyə qınırsınız, acama? İskəndər, havadan zincilədən, təsadüfdən, zərurətdən mi? Yoxsa bax, belə bu cür oynatdılar, saldılar mı ortaya, nazir oldun bir ay, bir neçə ay. Mən nazir olmamışam. Amma sən duya bilmədin, mən duydum. Sən duya bilmədin, mən duydum. Mətləb Abışov, indi aydın oldu sənə. Niyə mən bir sentyabrda sənlə, məlimməz sənlə böyründəki iki nəfər adlarını çəmirəm, dostlarınla otuduq orada. Ətrafımızda da 20 nəfərdən çox adam otumuşdum mən Qarabağa gedəndə. Nə qədər elədilər, dedim, yox, nə cəmatla, gəlin burada bir yerdə oturun, görək, nə deyirik. Amma, amması var. İskəndər, mən imkan vermədim ki, onlar məhz bir sentyabr addımlarından istifadə edib meydana çıxa bilsinlər. Mən ona imkan vermədim. Sənsə verdin. İndi də qulağından eşitdi. Mənim üçün fərqi yoxdur. Sənin uzaq başı bu deyha, bax belə, qoltuğuna qarpız verənlər belələridir. Mənim üçün fərqi yoxdur. Sən o hərəkətə başlayanda yoldaşların çoxu yəqin ki, mənə eşidir. Mən təəssübləndim ki, bunu tərp edilib salacaqlar qabağa özlərinə lazım olan məsafəyə qədər. Ondan sonra bunu görün nə günə qoyacaqlar. Və qoydular da, artıq sən qoyulmusan da. Artıq fatihə verilib də. Buyur bir də dinlə. Özdə fikir verirsən nə vaxt çatdılar yazın ortaya. Məhz sən ekranda, xalq qarşısında neymətdən üzr istəyəndən sonra. Bax, belə qoyurlar adamı qumanı. Get, elə o Mirşahin yaxşı adam da olsa, pis adam da olsa, Allah bilər, özü bilər. Dediyin əməl elə, çək, get, memuardan zaddan yaza. Xalqı azadlığa çıxardacaq. Bu sifətinə nə? Xalqın başına gələcək. Gəldiniz xalqın əli balasının başına. Bağışlayım. Əbili balasının. Bu sifətli adamlar xalqın özünün başına yox, xalqın əbili balasının başına gələ bilərlər. Ayrı, özünün başına gələ bilməzlər. Adam kişi olar. Mən bu xalq hərəkatı sözü ortaya çıxandan dəqiq bilirəm. Xalq hərəkatı sözü yox. Qıqı sözü. Qıqı. Qıqı meydana çıxandan mən gülürəm. Gülürəm, gülürəm. Mənə gələn zəngləri gecə bə günüz dayanmayan zəngləri. Qəşək. Ləyəxli-ləyəxli otururdum, süzgəçlərdən keçirdirdim. O separator deyirlər onun adına. Bu süd emal eləyən bir qurğudur. Onun gözləri var, üst-üstə yığılır nömrələrləndir. Onun hansı nömrəsindən nələr keçə bilər? O separator onları ayırır, hər kəsi öz arxeyla döndərir. Südü süd, qaymağı qaymaq, ayranı da qurban bəy, ayran. O deyir, nehrə çalxanadır. Bu müasir, sovrumonlu nehrədir.
Gedin. Gedin nə bilim, neyni. İkinci də, ödə mən çıxış eləm bu barədə. Bu hadisə başlayanda, bax, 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 mənim dilim töküləydi. Ki o dedim ki, qardaş, ya azad eləyin, ya rədd olun qabağımdan, çıxım, gedim elmə. Bax, bütün bu oyunlar ondan sonra çıxdı meydana. Hamı elə bildi ki, aha, momentdi. Momentdi, bəs çıxaq ortaya, sonra da nəsətin şeydi ki, Cəmal Qoca xəstə bir adamdır də, itəliyək qırağa, özümüz olaq lider, Azərbaycanın prezidenti. Gələk xalqımızın başına. Siz xalqımızın əbil balasının başına gələ bilərsiniz. Xalqımızın başına yox. Xalq 88-93-dəki xalqdır. Bax, belə-belə iç üzünüz açılır, qoyulur ortaya. Və heç də dünən gecəki çıxışımda əbəs yerə deməmişdim. Bu gün də onu dedim. O gün də demişdim ki, ay Qarabağ didərginləri bədbaxtlar, ay Qərbi Azərbaycan didərginlərinin içində olan bədbaxtlar. Bəli, onların hamısı xoşbaxtı. Allah var başımızın üstündə. Adına Yeraz deyirik. Onların içində elələri var ki, adi süpürgəçilik işində tapa bilmirlər. Amma elələri də başı tanıyırsınız. Əbəs yerə demədim ki, ay Qarabağlılar, ay Qərbi Azərbaycanlılar, hətta qardaşınız belə hakimiyyətdə yüksək vəzifədə olsa və yaxud sizə desə ki, hökuməliyin yüksək vəzifəyə gələcəm. İnanmayın. Başınızı salın aşağı, qaydın, gedin yurdunuza. Mən qəşəf bilirdim ki, hakimiyyətə qarşı olan bu hücum hakimiyyətin bir qrupu içində, bir qrupu hakimiyyətdən kənarda zapas saxlanan hansı regionun adamlarıdır? Mən qəşəf bilirdim. Hələ ki adlarını sadalanmam. Zaman gələcək, sadalayacaq. Bir-bir ad, soyad, yedərxa dönən bütün dosyasını açıqlayacaq bura. Bəs derim, bu ölkəni tarmar günə qoydunuz siz. Viran günə qoydunuz siz. Siz bu xalqın başına yox, əbili balasının başına gələ bilərsiniz. Ayrı şeyə layiq deyilsiniz. Açılır işiniz. Keçən dəfə də mən Nemətin səhv eləmirəmsə, Qurbanın kanalında etdiyi çıxışını xeyli müddət bundan əvvəl irad tutdum, cavab verdim. Çıxdım belə canlı ekrana, cavab verdim ki, Nimət, Allahın olsun. Gəncədə sən o hərəkətləri eləyə bilməzdin. Demişdi ki, mən Gəncəyə getdim Heydər Əliyevi ölümdən qurtarmaq üçün. Bax, bu formalı bir söz demişdi. Mən də dərhal dedim ki, Neymət, Neymət, əvvəla Gəncədəkilər qırılıb qutarmamışdı ki, sən Heydər Əliyevi orada ölümdən qutarasan. İkincisi, Gəncədə az qala sənin yaşın qədər yaşamışam mən. Gəncə cəmaatı namərd cəmaat deyil. Onlar ora gələn hətta qan düşmənini belə qəbul edib, sağ salamat Gəncədən çıxardıb yola salmağı tarixlər boyu bacarıblar. Tarixlər boyu bacarıblar. Belə bir çıxışım da olmuşdu. İndi yalan deyirəmsə, qoy Neymət Tanalı desin ki, Cəmal yalan deyir. Mən ona heç vaxtlar zəng vurmamışam. Heç vaxtlar danışmamışıq. Ondan sonra mən növbətimi, sözümü deyərəm. Nədir bu? Nə rüsvayçılıqdır bu? Pənah Hüseyin, bildiyin indi qardaş, hansı bəyləri qəbul edə bilmirəm. Və onlara deyirəm, sizlər bəy yox, bəy Rəbili balasının, nə bilim,
harasında gəzənlərsiniz. Belə eləmişsiniz həmişə. Həmişə belə eləmişsiniz. Bu birinci dəfə deyil. 30 ildir bu millətin başına, bu xalqın başına Şamı müsibətin gətirmişsiniz. Niyyətinizi nələrsiniz siz? Sizin başınız nə bilim, hansı qibləyə kəsilməlidir? Bu cür mənfurluq olmaz, ey, olmaz, ey. Siz bu cür rəzalətin, namətliyin, naşkişiliyin, namussuzluğun adına siyasət deyirsiniz. İş o yerə çatır ki, deyirsiniz ki, arvadı vermək olar, hakimiyyəti vermək olmaz. Görün siz hansı əqidənin, hansı təfəkkürün varlıqlarısınız. İblis də, şeytan da heç vaxt deməz ki, arvadı vermək olar, hakimiyyəti vermək olmaz. Siz bu cür lənət olsun o günlərə ki, lənət olsun o tarixlərə ki, Tanrı sizin kimi mənfurları bu məkanda dünyaya gətirir. Mən heç də əbəs yerə demirəm ki, bu devlətin rəhbərliyi, bu devlətin dini işlər üzrə komitəsi və Allah şükür Paşazadə mənə rəsmi icazə versinlər, mən və mənim kimi yüz minlərlə insan var. Bizim maliyyə vəsaitimiz yoxdur buradan. Burax dedə Kəbədə şeytan başlayır. Bax, bu cür şeytanlıq eləyənlərin kimliyindən asılı olmayaraq, şəkillərini plakat şəkilində böyüdək. Bax o, Balaxanı zibilliyindəki o tras boyu, Asaq qəşək ləyaqətlə. O yol keçən abiz yoldu ora. O şeybin daşıyan maşınlardan da 5-10 bedirə şeybin alaq məmuniyyətlə verəcəklər. Dəcələr alın qardaşlar, bir kamaz sizə şeybin verir. Daşlayın bu şeytanları. Şeytanımızı orada daşlayaq biz. Allah şükür Paşazadə. Sən ant verirəm. Oxuduğun Qurana bizə şərait yaraq. Biz şeytanı burada daşlayaq. Şeytandırlar bunlar, iblisdirlər bunlar. Bu nə rəzalətdir? Yenə deyirəm, dər çıxın da biriniz də, sastavınız da çıxın ortaya. Bax, belə məsələlərdə mənim bir dənə namət yasas yazımı, ya əl yazmamı, ya kiminsə yanında heylə namət hərəkətlər elədiyimi qoyun da ortaya qoyun. Mən də öz işimi bilim, ay Pənaşəyim, məni niyə qınıyırsan? Mən də öz işimi bilib, abırımı, ismətimi nəzər alım, girim hinə. Qədirin xoruzu qədər, rəhmətlik Qədir Rüstəmovun döyüşdə uduzmuş xoruzu qədər abır ismət eləyib. Rəhmətlik Qədirin xoruzu döyüşdə uduzmuşdu. Qədir deyirdi, sən öl, xəcələtindən girib inə iki sutqadı xoruz üzümə çıxa bilmir, utanır, xəcələtindən çıla çıxa bilmir. Qədirin xoruzu qədər sizdə, rəhmətlik Qədirin rəhmətlik xoruzu qədər sizdə, əbir ismət hə o yoxdur ki, ya da bu rüsvayçılıqdan sonra siz cəmaat içinə çıxmayasınız. Mənə bəs yerə demir, amma dalınızda sizə nə boyda zat tuturlar. Onu düşürsünüz ki, yox, nənəmiz bizi heylə zad eləyib, kambeyirdən çıxardıb çölə, elə anadan gəlmədi. Siz nəymişsiniz, sizin sifətiniz nəymiş, Allah sana rəhmət eləsin, ay Kəlbəcərli. Bazar komamir kişi, mən indi başa düşürəm ki, o vaxt uşağıdım, qanmırdım. Gör o sarı inəyin həyatsızlığı səni nə qədər yandırdı ki, sən bir heylə əhalinin içində axsaqqal adam, yanın töküldün, dedin sarı, sarı, pufu sənin üzüyürdən gini. Ay dədə var, cəmat, məni qıyanın, yəni bu məsələlərdə,
Özünüz bilirsiniz de artık 13 aydır, 13 aydır tek tena yalan deyirəmsə Allah Taala məni onsuz da səhərə nə qalıb, səhərə sağ çıxartmasın. Alsın canımı mən bu mənfur sifətlər yaşayan dünyada bezmişəm da mən. Nə cür varlıq var? Adam nifrət edir, adam bu dünyaya gəlişindən iyrənir. Bu nədir? Nədir bu? Bu nəyə sığır? Adını da qoyurlar siyasətdir. Tufu sizin. Estağfurullah. Acəmat, qulağınızı tutun. Dur, məni eşitməyin. Ürəyimdən gələn söyüşləri söyüm sakitləşib. Nə tər adamlar da bunlar? Nə cür insanlar da bunlar? Vallahi şeytan zat yoxdur. Yer üzündə şeytan yoxdur. Yalan sözü. Şeytan qaçıb onların əlinə. Şeytan şoxdan çıxdı. 30 ildir Azərbaycan səmasında, torpağında şeytan yoxdur. Şeytan bu deyil, nə qədər artıb? Bunlar şeytandır, qardaş. Bəs insan da, kişi də oturub çörək kəsdiyi, o cür ant qəsəm elədiyi insanlardan 2 metrəyinə gedib, o birisi ilə girib kupelərdə, kupe deyirlər, ay qızlar. Öz də qızlara nə öyrədirəmək? Güya qızların canı yansın. Bilmirlər ki, kupe nədir, restoranda nə deməkdir? O qapalı otaq, o bəzilərinin səməş oturursunuz, o davay vpiyom eləyirik. Bax ora, otursan kupeydə, başda hərəkət yoldaşını nətər vurub, cındır yönünə salıb, hərəkatdan kənara tullanmaq haqqında plancız. Sizlər vətəni də heyrə satarsınız. Bəli, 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 vətəni də heyrə satarsınız siz. Necə ki, bu vətəni bu günə saldınız. Sevda, eşitdim bala. Eşid, ay Sevda, eşid. Bəx, axşam üstü ki, efir çıxırım da, qəzəflənmişdim sənə. Elə yeri gəlmişəm. Elə sənə yazdığım o cavabın altında o hay salmışdı ki, mənim yazdığım rəyləri kim silib? Ona baxırdım, bir də gördüm onun altına bir link qoydular. Linki açdım, gördüm budur, Mişahindir. Sonra inboxuma baxdım, gördüm inboxa da göndəriblər. Bax, belə oldu ki, bildim, day, nə vəziyyətdə düşdüm? Özünüz fikirləşində. Gələcəyi xalqın başına. Xalqın əbil balasının başına gələyirsiniz siz. Bu xalq ölüb, mən sizin kimi mənfurları bir də bıraxa. Girin ininizə. Qədirin xoruzu qədər abır, hə eləyin, hə heç olmasa. Çıxmayın, nə bundan sonra? İndi səhərdə yıxacaqlar Mirşahinin üstünə ki, Mirşahil bunu zad eləyib, montaj eləyib. O birisini dedilər, montajdır, mən deməmişəm, nə belim, bu belim, bunlar belədir, nə beləm. Siz ant verirəm Allaha, ay bu dövlətin hüquq mühafizə orqanları, siz balalarınızın canı, bəlkə bunu siz montaj edirsiniz. Səsi də ocu, onu da bacarırsınız, yəni, yox, toba bacarmırsınız. Görəv Nehmət bəlkə danışaq da, dəcə mənim səsim deyil. Danışdığı, o arada iki epizodda səs gəlir. Diqqətlə dinləyin, görəsiniz. O çəngəl bıçaq çıxıqısından sonra. Həmən səsi mən tanımışam. Dərhal tanıdım. Dediyim ki, həyatda üzrə gəlməmişəm o adamdan, səsini efirdən, ekrandan çox düşmüşəm. Həmən onun səsi. O vaxtı heylə konsertdə törətdiniz, saldınız bizi bugünə. Bu vaxtı da bunu. Onun üçün sizə deyirəm, ey qərb Azərbaycanlı. Sahib bu sahib. Mənim qərb Azərbaycanlıya potensial nifrətim yoxdur. Qərb Azərbaycanlı mənim yüzlərlə qohum əqrabam var. Mənim, bax, belə qərb Azərbaycanlılara potensial nifrətim var. Bax, heylə Qarabağlılara potensial nifrətim var. Xalqı salmışıq sərgərdan, dərgin bu çöllərə,
İndi durup oyun oynuyorum, oyun veriyorum. Bu sizin, de mayanıza tüpürüm sizin. Neymişsiniz siz? Neymişsiniz siz? Gene deyirəm, diktatura görməlisiniz. Evin yıxılsın erməni. Evin Allah yıxsın. Necə də ki yıxılır. Siz elə zənd eləməyin, ha, erməninin evini Allah tikib. Yox, əksinə, yıxılan ev erməninindir. Zamanı gələcək başa düşəsiniz, mən nə deyirəm. Yıxılan ev erməninindir, bizimdir. Erməninindir, bizimdir. And olsun Allah'a, sizin kimi mənfurları görəndə, qoy bu məni eşidən milyonlarla insanlar məni düz başa düşsünlər. Az qalıram, çağıram ki, Arakel, aç o darbazanı, valla sən bunlardan yaşı kişisən. Sən bunlardan yaşı kişisən. Ermənilikdən betərdir bu. Ermənilikdən betər, daha pis hərəkətdir bax bu hərəkətlər. Daha mən yoruldum deməkdən. Bir 13 aydır mən tək tənha sizin avtoboyunuzla bax bu müharibədəyəm. 13 aydır. Əgər bir nəfər devlət işçisi, istintaq, əməliyyat, nə bilim, nazir, nə bilim, təhlükəsizlik, ya təhlükəlilik, ya aparat, ya nə bilim, nəparat, kimsəsinə stafqa eləyib bu hərəkətləri eləyirəmsə və yaxud da kimimsə üçün eləyirəmsə, nə insan amən eləyirəmsə, bir ölkədə növbəti bədbəşçilikdən başqa, ki bu gedişlə növbəti bədbət edəcəyiniz insanların həyatından narahat olmağından başqa. Bəli, bəli, sizin kimlər insanları bədbət edirsiniz. Və bir də o yerdə qalan ərazilərimizin itirmək qorxusundan başqa, caban-caban uşaqların güdaza verilib şəhid edilmək qorxusundan başqa, ayrı bir qorxum yoxdur, ayrı bir təmammam yoxdur. Mən siz deyiləm ki, min sifətə düşəm işdən ötəri, vəzifədən ötəri, qohumunun vəzifəsindən ötəri, ailə üzünün vəzifəsindən ötəri ki, birdən qovallar, çıxar dalı işdən. Allah bizi yaradıb, rüzimizdə göndərib. Həmin olsa o rüzini Allah bizə yetirəcək. Damarlarında mənim qanım axan evladım heç vaxt yaltaqlanmaz, xəyanət etməz, xalqına qarşı hər hansı bir addım atmaz, necə ki mən özüm atmamışam, o da atmaz. Həyin nə də olsa biz çörəyimizə Allahını qazanacaq. Bu sizə. Kəlbəcərli, rəhmətlik, Bazarkom əmirin sarı inəyə dediyini 236 min nəfə buradan dedim sizə. Elə hesab eləyin. Gedin əlinizdən də nə gəlir? 155 yox, 1256 qaba bölün. Çalışın, canlı həyatda rast gəlməyin. Məni tikəti doğrasanız da Kəlbəcərli əmir kişinin sarı nə dediyini birbaşa lopuğunuza dəyəcəm. Sən orada məni öldürən də olsa dəyəcəm xasədimi bilən bilir. Öldürsəniz də dəyəcəm onu sizə. Nəymişsiniz hə? Nəymişsiniz siz? Mənkur, varlıq, ayrı heç bir şey. Gecəniz xeyrə qalsın acəm abi. Kimin insanlara zərrə qədər insanlıq qalıbsa, partiya mənsubiyyətindən asıl olmayaraq, paylaşın. Paylaşın, qoyun, eşitsin. Hamı eşitsin. Nəysə, təkrar edirəm. Mən bir sentyabrda imkan vermədim ki, heç kəsə o hərəkətdən sui-istifadə eləyib, o hərəkətin dalğası üstündə yenidən cəmiyyətə özünü təqdim eləyə bilsin. Və yaxud da orada bir provokasiya eləyib nəyəsə nail ola bilsin. İskəndər
İndi başa düşdün nə tər olur ki? Sağ salamat getdimdə məqsədimi çatdımda dünyaya da göstərdim ki, ölsə də bu xalq hətta əli yalın da olsa gələcək o torpağına, ölümün üstünə yeriyəcək. Erməniyə də göstərdim, xalqa da göstərdim, polisə də, DTX-ya da, qoşunlarımıza da, əskərimizə, zabitimizə, generalımıza da göstərdim ki, ədəblə gəldim, ədəblə oturduq, söhbət elədik, niyyətimə çatdım. Heç bir qarşı durma olmadı, hərçəndi, tapşırıq vardı qarşı durma yaradı. Vurun gözdən salın. Biz gəlmişik, saat neçədir, təşkinardayıq, Cəmal Əhmədov yoxdur, ondan bir xəbəri yoxdur, ondan bir xəbər par-tapar çəkirlər. Cəmal Əhmədov da aşağı yolla gəlir, 200-300 metr aralığı qarşısı kəsilib, düşüb, gülür. Uşaqlara da deyir, lazım deyir, hələli çıxmayın canına birə. Nə olur ki, iki millətlikdə söhbət edir. Bu gördükləriniz hamısı mənim keçmiş iş və döyüş yoldaşlarımdır. Biz gəlməmişik onlarla dalaşmağa. Biz gəlmişik dünyaya göstərək ki, ay dünya, hələ yalın da olsa gələcək. Amma durur o canlı kadrlar burada. Paposlu gəzişlər, yerişlər. Gəldi Cəmal Əhmədov. Bax, o ekranların məqsədi buydu. Gəlmişik, Cəmal Əhmədov yoxdur. İskəndər, sənin əməliyyat işindən zərrə qədər anlayışın varsa, Azərbaycandakı bütün əməliyyatçıların, nə bilim, babalı mənim boynum. Babalı mənim boynum. Yaxşı günə qoydun özünü də, elə bu xalqı da, elə qoymuşsunuz da. Buyurun, bu da siz. Hansı biriniz qaldı ki, bir-birinizin dalbanızda bir-birinizə torba tikməz? Qaldı siyahıda heyli adamlar. Qalmadı. İçiniz açıldı. Onsuz da 13 aydı mən deyirdim ki, açılacaq, nələr baş verəcək. Bu 13 ayda nələriniz baş verdisə onun hamısın 10 gün əvvəl, 15 gün əvvəl mən dedim ki, belə olacaq. Mən öncə görən də öyle ama nə də xüsusi xidmət orqanları ilə əlaqəm yoxdur, nə də xüsusi xidmət orqan əməkdaşı deyilim. Sadəcə olaraq sizin özəlliyinizə bələdəm və onun da əsasında izləyirdim, deyirdim ki, növbət addımınız belə olacaq, olur da hamısı bilir. Gecəniz qərə qalsın, ay cəmat. Mən kimə belə çıxışlarımla əziyyət verirəmsə, nə barədə əziyyətdə vaxtını alıramsa, üzrə hesab edin. Mən dərdimi danışıram. Kim ki mənim dərdimə qulaq asır, sağ olsun. Dərd bölüşəndə yüngülləşir insan. Həqiqətən nədir? Allah cəmih şeytan xislətli insanlara lənət eləsin. Hazırlaşın ay cəmat. Hazırlaşın. Ərzə yazmaq yarışına girək bizdə. Dayanmadan ərzə yazın devlətə ki, bizə icazə verin, şeytan başlayaq. Oruçluq başlayır. Oruçluq başlayır. Vaxt bədə gəlib çatır. Böyük sabahdır. Böyük sabahdır. Böyük sabahdır. Bizim maddi imkanımız yoxdur. Gedək Kəbədə daşlayaq şeytanı. Ay Allah! Elə Kəbə ziyarəti əbəs hesab elə. Onu qəbul elə bizdən. Qoy, rəhmi sal bu Bakı Şəhər İcra Hakimiyyətinə, Dini İşlər Üzrə Devlət Komitəsinə, qoy onların rəhmi gəlsin. Bu
niyyətdə olan insanlara, onlara şərait yaradılsın ki, biz şeytanı burada daşlayaq, ziyarətimizi Allah qəbul eləsin. Allah xoş niyyətlərinizin hamısını qəbul eləsin. Allah Taala evladlarınızı, balalarınızı belə şeytanlardan qorusun. Qoymayın balalarınızı elə şeytanların güdazına gedə. Çoxunun balası heylələrinin güdazına gedir. Çoxunun, çoxlarının balaları heylələrinin güdazına gedir. Biri bu deyil, bax bu deyil, bu. Bax pərdəni çəkəcəm. Qonşudur. Uşaq o deyil, türmədə, yazıq gəlin xəstə, iki köpə də uşağı xəstə qalıb damın altında. Allah lənət eləsin o cür iblislərə, şeytanlara ki, xalqın balalarını heylə bədbəxt edirlər. Gecən xeyrə qalsın, paylaşın, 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 bu böyük savabdır, böyük savabdır.